Selamünaleyküm değerli izleyiciler. 1990'lar 2015. yıl TKDK test toplusu kimya 1. sistem məhlullar bölümündən 122. test tapşırığının video həllinə baxaq. Test tapşırığı belədir. 200 gram 20% natrium OH məhlulu ilə 200 gram 18.25% xlor turşusu məhlulu qarışdırıldıqda alınan məhlulu hansı maddələr olacaqdır? Deməli, ilk öncə gəlin burada nə qədər natrium OH, nə qədər H xlor var onun kütləsini hesablayaq. Deməli, bizim düsturumuz var idi omega bərabərdir M həll olan bölünsün M məhlul vurulsun 100. Bu düsturdan istifadə edərək ikisinin də kütləsini tapaq. Deməli birincisi üçün omega 20-dir bərabərdir. Baxın budur yəni. Bərabərdir həll olan maddə M həll olan bölünsün məhlulun kütləsi. Məhlulun kütləsi gördüyünüz kimi 200-dür. Vurulsun 100. Buradan M həll olan bərabər eləyəcək 40. Deməli, əlimizdə 40 gram natrium OH var. Sonra, indi ikincisinin də kütləsini eyni qayda ilə tapaq. Deməli, bu zaman omega 18.25-dir. 18 tam %25 bərabərdir. M həll olan bölünsün kütləsi, yəni 200. Baxın, burada yəni. Sonra, vurulsun 100 və buradan da M həll olan bərabər eləyir 36 tam 10'da 5. Deməli, əlimizdə 36 tam 10'da 5 H xlor var. 36 tam 10'da 5 gram H xlor var. İndi bunların arasında gedən reaksiyonu yazaq. Natrium xlor, natrium OH, üstə gəlirəm H xlor alınacaq. Natrium xlor, üstə gəlirəm H2O. Deməli, normal halda bunlar, əgər emirlərinə baxsaq, görəcəyik ki, bunlar 40 gram natrium OH ilə 36 onda 5 gram H-xlor reaksiyaya daxil olur. Elə bizim əlimizdə olan kütlələri də fikir versəz, 40 gram və 36 onda 5 gram. Deməli, belə çıxı ki, bunların hər ikisi axıra qədər sərf olunub. Deməli, bunlar məhluda qalmayacaqlar. Məhluda yalnız və yalnız bu maddə qalacaq. Yəni, əmələ gələn natrium xlor qalacaq məhluda. Deməli, sualımızın düzgün cavabı C variantıdır. Diqqətinizi görə, təşəkkürlər.